Niyə başlayaq? İşte. Hər kəsə salamlar. Bu gün Dərinə gedək rubrikasında 6-cı buraxılışdır, düzdür? Hemen. 6-cı. Və hər zamanki kimi eyni tempoda davam edirik. Nəzrin söz verirəm sənə, elan elə mövzumuzu. Sualları sizinlə birgə ilk dəfə işləyəcəm. Aha. Herkese salam. Bugünkü topikimiz özümüzü olduğumuz kimi tanımadan, real özümüzlə tanımadan, bir növ özümüzlə işləmədən ətrafımızda olan digər insanlara qoyduğumuz qırmızı çizgilər, yəni aşılmasını istəmədiyimiz xəttlər. Çox maraqlı mövzudur. Belə adı uzundur, gərək fikirləşim ona. Hə, Çox qısa. saldım. Amma qəşəng mövzudur. Davay, başlayaq. Başlayaq. Bizim ümumiyyətlə birinci sualımı hələ belə başlamaq istəyirəm ki, ümumiyyətlə hamımızın qırmızı çizgilərimiz var. Hətta bir çox sakit görsənənlərimizin belə də, yəni insan olaraq böyük ehtimal ki, hamının bir qırmızı çizgisi var ki, onu aşılmasını istəmir və yaxud da ki, icazə vermir və yaxud da ona reaksiya verir və yaxud da ki, məsələn, stop düyməsini də belə desək basır. Amma əvvəlcə istəyirəm başa düşmək ki, çünki bunu belə elə bil ki, mən öz adıma elə bir posta qəbul edirəm ki, okey, hamının qırmızı xətti var, mənim də var. Amma psixoloji olaraq mən başa düşmək istəyirəm ki, hər birimizin türklər demiş belirlədiyi, özünə görə təyin etdiyi bu qırmızı çizgilər bizim hansı nöqtəmizdən gəlir? Eqomuzdanmı gəlir, yoxsa ideal obrazımızdanmı gəlir, subyektivliyimizdən mi gəlir? Hı hı. Sən sərhədlərdən danışırsan da, düzdür? Qoy sərhəd. Hı hı. Məncə bilirsən bu hamıda fərqli olacaq. Bəzi insanlarda bu gələcək, məsələn, travmalardan, bəlli bir travmatik təcrübələr yaşamışam. Hı. Məsələn, hansını götürmək olar? Hə, bizim ailədə daima valideynlər, məsələn, bizim yox da, ümumi valideynlər əgər qışqırıbsa bir-birinin üstünə, ya da məsəl üçün bir dənə atanı götürək. Ata mənim üstümə daimi qışqırıb. Və bu mənim üçün ola bilər bir dəhşətli dərəcədə tab gətirə bilmədiyim bir şey və mən məsələn özümə söz vermişəm ki, mən mənim üstümə qışqıran insana vacib deyil ha, qarşı cins olsun. Mənə səs qaldırılmayacaq. Bu ona görə yox ki, mənim belə səndən belə 10 qat üstün insanam, sənə səs qaldırmaq olar, ay mənə olmaz. Bəzən insanlar qıcıqlanır sərhəd məsələlərində. Hə, nə oldu bizim də üstümüzə qışqırırlar deyirlər də. Məsələ onda deyil. Məsələ tab gətirə bilməkdəndir. Məncə sərhədlər məsəl üçün burdan qoyula bilər. Var insan tab gətirə bilmir də. Bir dəfə belə tıp 1-2 desibel səs yuxarı qalxanda, onun üstünə kimsə belə yüksək səslə gələndə dözə bilmir. Həqiqətən dözə bilmir, sönür. Çox zamanda o insanla münasibət heç davam etməz, nəinki o tərzdə davam edə bilər. Var insanlar hansı ki, fikrimi qaçırtdım. Məsəl üçün bu birincisi olar travmatik təcrübə. Var olur ki, məsəl üçün çox eşidirik ki, sərhədlərin olmalı, sərhədlərin olmalıdır. Hə? Deyirlər, özünə hörmət edən qadın bunu etməz. Özünü hörmət edən qadın özünə belə davrandırmaz. Bunu elə bil ki, biz eşidirik kənardan və başlayırıq özümüzdə tətbiq eləməyə, amma heç elə bil ki, sən demişkən tam başa düşmürük. Hə? Bu mənim sərhədimdir, yoxsa sərhədim deyil. Bunu elə deyirlər, eləməlisən, ona görə elə. Yəni kənardan eşitdim, bu belə olmalıdır, amma heç özüm sanki başa düşmürəm bu. Mən bunu bu sərhədi qoymaq istəyirəm ya yox. Sadəcə kənardan eşitdim ki, dedilər ki, görək nə bilim boyfriend səndən belə danışmasın. Tezimdə belə axşam məsəl üçün İlqara yazaram ki, bu nə davranışdır, nə bilim qızışdırırlar bir növdə. İnsan başlayır özünü qızışdırmağa içərdən. Belə olur. Başqa necə olur? Ee, Bir dənə sual verim. Qoyduğumuz o qırmızı çizgilər və yaxud da ki belə qırmızı çizgi deyil də adın ya da nə bilim insanlara qoyduğumuz sərhəddə. Bu daha çox emosional hisslə gəlmir ki insana. Ona görə mən səndən soruşuram. Məsələn, ego subyekt mənim ağlıma onlar gəlir. Çünki məsələn, tutan ki Aygün mənə bir söz deyir, məsələn də, məsələn Aygün qoyuram. Və bu söz mənim xoşuma gəlmir. Hı hı. Mən düşünürəm ki, Aygün bunu deməklə bizim aramızda olan mənim sərhədimi aşdı. Bu elə bir ki, mənim içimdə hisslə bağlı olan bir şeydə qoyduğum sərhədlər yox. Əlbəttə hisslə də bağlı, hər şey hisslə bağlı olan bir şeydir onsuz da. Amma məsələn, okey var insanlar hansılar ki, hisslərindən qopuqdur.
Dediyim kimi də daha robotik yaşayırlar və o sən dediyin, məsəl üçün mən hissimlə kontaktda deyiləmsə, mən sadəcə kənardan birdən eşidəcəm, hansısa coach çıxır və deyir Instagramda ki, belə davranmamalıdır. Və mən birdən deyirəm ki, buna bax, mən güc bəsər özümə qarşı icazə verirəm belə davranmağa. Oказывается, belə olmamalıdır. Başa düşürsən? Hə, o sən elə hisslərlə gərək kontaktda olasan ki, sən həqiqətən dayanasan, onu hiss etdiyini anlamağa çalışasan. Başa düşərsən ki, bu dəqiqə mən nə hiss edirəm, mənimlə nə baş verir, bu mənə niyə toxundu, bu məndə hardan gəlir. Ondan sonra bu insan həqiqətən onu mənə sərhədimi keçməyə mi çalışır, yoxsa mənə elə gəlir? Çünki mən içərimə baxmasam, anlamasam mənə nə baş verir, mən elə bilmərəm. Çünki o qədər situasiyalar olur, məsələn, insanın ətrafında belə natsıpıçqıqda belə barmağın ucunda gərək gəzəsən ki, çünki o insanlar elə Bilmirəm. nə deyirsənsə sanki toxunur da. Elə hər şey hər mənada sərhədini keçirsən. Bəzən absurd gətirib çıxarda bilər ki, insan kimi belə danışa da bilmir, bir-birindən zarafat da eləyə bilmir. Çünki hər şey elə bil ki, sərhəd pozmaq kimi gedir. Ona görə birincisi insan başa düşməlidir ki, bu dəqiqə məndən nə baş verir? Bu həqiqətən burada sərhədmi keçilir? Və ya mən nəsə səhv yozuram, çünki bu məndə tətikləyici bir şeydir. Mən deyərdim ki, sərhədi ən əsas tanıtdıran hiss hirsdir, aqressiya. Niyə? Çünki o sərhəd keçiləndə, məsələn, bu əgər mənim cizgimdirsə və bu keçilməməlidir, mən bunu qoyuram. Məsəl üçün də fərqində olaraq, fərqində olmayaraq, bəlli edirəm bəlkə, bir neçə dəfə artıq bəlli edirəm. Və əgər o keçirsə, o bilirsən necə belə mən burada məsələn darvaza qoymuşam. Sən də vecib olmasa belə ayağı vurub o darvazanı keçib belə çikilət qablarla evimə girirsən, necə olarsan? Hirslənərsən. Bax, əgər mən hirslənirəmsə, yəni bu şeyləri deyəndə də biraz şey oluram, qorxuram, bilsən, çünki hərə bir cür yozur. İndi hər dəfə, məsəl üçün, indi bizi dinləyən insanlar, hər dəfə hirslənir ki, 100% mənim Aygün demişdi ki, bax, yəqin ki, sərhəd keçirdi də, mən indi hirslənirəm, yox. Mən demək istəyirəm ki, mənim təcrübəmdə, özümdən də bunu görürəm, ən göstərici hiss aqressiyadır, hirsdir. Məsəl üçün, mən sənə qarşı hirsləndim. Amma o hirsinin arxasına baxmaq lazımdır ki, bu dəqiqə nə baş verir? Həqiqətən keçilirmi sərhəd? Nə dərəcədə keçilirmi? Yoxsa mən elə yozuram? Baxmaq lazımdır. Mənimlə əlaqədar olan Hə, bir şey. aqressiya bunun göstəricisidir. Ki, mənim icazəm olmadan, mənim istəyim olmadan mənə qarşı nəsə edilir. Əslində elə bu çox qəşəng yerə gəldi. Mənim də ikinci sualım sənə o ilə bağlı idi də. Çünki bu sərhəd məsələsi biraz elə bir şeydir ki, sözün əsl mənasında iki tərəfi də involve edən nədir? Daxil edən. Daxil edən, iki tərəfə daxil edən bir prosesdir də. Çünki sən də elə bil ki, məsələn, tutan biz səninlə söhbət eləyirik, tutan da bizi misal olaraq qoyuram. Əgər məsələn mən sənə qarşı sərhədimi keçirəmsə, burada ikili proses gedir də. Həm həqiqətən mən bilərək və istəyərək də tutam sənin sərhədini keçə bilərəm, amma əslində mən keçmirəm. Sən bunu elə qəbul edirsən ki, mən sənin sərhədini keçirəm. İki hələ də ola bilər. Belə, yəni iki tərəf Elə də əlaqələrdə. ola bilər. Elə də ola bilər ki, sən konkret olaraq fərqində olmadan mənim sərhədimi keçirsən, amma mən bunun fərqindəyəm, mən bunu hiss edirəm. Mən deyirəm ki, sənə sərhədimi keçirirsən, amma sən o qədər fərqində deyilsən. Belə Aha. kobud səsinci ağzının danışığını bilmirsən, özünü tanımırsan, özünə kontaktda deyilsən, həqiqətən başa düşmürsən ki, mənim sərhədimi keçmirsən. Səninlə də danışmaq olmur. Nə dedim ki, məsəl üçün deyə bilərsən. Amma sən fərqində olan insan ola bilərsən. Harda ki, əgər mən sənə deyirəmsə ki, stop, biraz necəsə göstərirəm də, stop, sən dayanırsan ona. Lap fərqində olanda, getdikcə lap çox da, məsəl üçün mən bunun hər mərhələsindən keçmişəm. Haçan ki, hisslərimdən çox qopuq olmuşam, heç başa düşməmişəm ki, sərhəd keçirəm. Sonra məsəl üçün məni tormozlayanda durub dayanmışam. Çünki o nə var ki, də nə dedim burada? Çünki insan axı özünü mən pisəm hiss edir. O videom var ya YouTube-da. O mən pisəmi sırazı atmaq istəyir. Başlayır, sən də səndən danışmaq olmur. Atırsan sənin üstünə. Gördün? Sonra gəlir mərhələ, harda ki, artıq sən özünü tanımağa başlayırsan, əgər başlayırsansa, görürsən bunu. Sonra uca getdikcə, əgər mən də uca illərlə bu yoldayım, düzdür, 3 ildə terapiyadayım, artıq o nöqtədəyim, o belə gələndə uca mən beyin avtomatik analiz edir ki, bu dəqiqə sən nəzərin səhrindən keçəcəksən, keçmək istəyirsən, keçə bilərsən. Başa düşürsən, o etaplardan insan keçir. Amma Amma eyni zamanda başa düşmək məsələ. Tutan ki, mən hardan başa düşə bilərəm ki, Aygünün sərhədi harda başlayır, harda bitir? onu öz sərhədlərini tanıyaraq, insan bilsən elə bil ki özünü
canavarından yox, insani tərəfindən Okay. tanımağa başlayanda, onda elə bil ki, öz aspektlərini tanımağa başlayırsan. Hər tərəfli, həm canavarı, həm insani tərəfə. Onda bilirsən çox maraqlı bir şey baş verir. Bu çox qəşəng sualdır. Çox qəşəng sual verdin. Elə bil ki, bir var insan yayılmış olur. Bir klaksa belə olur, yayılar nəsə də bir nədir o rezin kimi o şeylər yoxdur, o slime'lar yayıla bilər. Hadi. Bir də var sənin konkret belə cizgilərin. Bax, insan özünü tanımağa başlayanda onun o cizgiləri yaranır. Elə bil sən bir formatlaşırsan mı deyim, necə deyim? Bir var ki, yayılırsan, bilmirsən də nə danışırsan, nə deyirsən, kimlə necə danışmaq lazımdır, sərhəd nədir, nədir yoxdur. Amma özünü tanıyanda elə bil ki, sənin cizgilərin əmələ gəlmə, konturların əmələ gəlməyə başlayır və sən özündə onları tanıyanda, sən artıq bilirsən ki, okey, bu kobudluqdur. Məsəl üçün bunu belə eləmək kobudluqdur. Nə mənim qarşıma eləmək istəmərəm, nə nəzrinə eləmək, nə də başqasına eləmək istəyərəm bunu. Amma bir dənə də şey səndən Amma soruşacağım. Bax, məsələn, tutan ki, indi səninlə mənim şəxsi münasibətimdədir. Məsəl üçün, mən təxmin eləyə bilirəm ki, tutan mən o səninlə münasibətimi götürəndə, məsəl üçün, sənin dediyin orada mənim üçün işləyir. Amma məsəl üçün, mənim indi başa düşürsən nə demək istəyirəm. Mənim bir rəfiqəm var, məsəl üçün də, tutam ki, məsəl üçün, o rəfiqəm sənin dediyin kimi biraz dəymə düşərdi. Hı hı. O ilə danışanda mən super ehtiyatlı oluram. Hı. Mənim üçün təhqir olmayacaq, mənim üçün sərhədimi aşmayacaq, mənim üçün gülməli ola biləcək bir şey, məsəl üçün onun üçün sərhəd aşmaq kimi Hı hı. sayılır. Məsəl üçün mən özümü tanısam belə, Hı hı. öz sərhədimi tanısam belə, mən ondan gələrəkdən öz demirəm, amma tanıyıram tam. Başa düşdün nə demək istəyirəm? Yəni Aha. öz cizgilərimi qoya bilsəm belə bu mənə kömək eləmir bəzi insanlarla onu sən dediyi tətbiq eləməyə. Ya niyə kömək eləmir? Çünki tutan ki, məsəl üçün mən tutam mənə görə Aygün mənlə ya da həmin rəfiqəm mənlə bu zarafatı eləsə, ya da bu sözü mənə desə, mənim üçün okeydir. Ha, çünki sən özündən ölçürsən. Başa düşürsən? Sən də elə bil ki, Özündən ölçmək. yox. Mm-mm. Sən deyirsən ki, əgər mənim üçün bu belədirsə, deməli sənin üçün də bu normal olmalıdır. Elə bir fərdiliyi, hamımızın fərqli olduğunu unudursan. Sən məsəl üçün deyirsən, mən proses deyən, məsəl üçün ki, mən bu tipdə qurulmuşam və mənim üçün bu zarafat okeydir. Okey. Mən hal-hazırda öz qürurumun o dərəcə fərəsçəyindəsəm, ərəfəsindəyəm, harda ki, mənə toxunmur. Hı hı. Mən məsəl üçün buradayım. Olub günlər, harda ki, mən burada olmuşam və o zarafat mənə toxunub. Həqiqətən olub da, məsəl üçün zarafat toxunub. Mən də o yerdə deyiləm, amma bax mən özümü tanıyıram deyə. Mən unutmuram ki, məndə də bir zamanlar bu ərəfə olub ki, mənə belə tipdə şeylər toxunub. Bu mənim yadımdadır. Ona görə mən, məsəl üçün, Gülşən qoyaq adını. Gülşəni görəndə mən o tipajını görürəm. Görürəm ki, Gülşənə bu tip zarafatlar toxunur. Və mən başa düşürəm Gülşən evolyusiyasının, öz daxili dünyasının hansı mərhələsindədir. Bu mənim üçün nə yaxşıdır, nə pis. Mən sadəcə başa düşürəm ki, Gülşənlə belə zarafatlar eləmək, get nəzrinlə elə. Nəzrinlə kakara kikiri gülərsiz buna. Gülşənlə boş qocuru danış. Və bu mənim Gülşənə göstərdiyim hörmətdir. Okey. Öz bu normaldır. Uf, sən də Gülşən, yəni nə var zarafatdır da o gün deyir Nəzrinlə ölürdü gülməkdən buna. Elə sənə də gülə də bilmirsən, məsələn. Sənlə gülmək də olmur. Fikir ver burada elə bir ki, hə, o sərhəd belə deyək, keçilir də. Əslində bu çox belə sərhəd də deyil, onun öz qürurudur da. Yəni biraz çox hələ ki qapalıdır öz dünyasında, hələ çıxmağa başlamayıb, qarışmayıb. Ona görə hər dünyada özüdür deyə, təkcə odur deyə. Hər şey sanki ona toxunur. Hər şey bir onun haqqdadır. Hələ o etapdadır deyə, yəni daha ehtiyatlı danışırsan, bəlkə də o heç vaxt o etapdan çıxmayacaq məsələn. Amma Hmm. mən indi bu daxili özümdə bu prosesi tanıyıram deyə, mən başa düşürəm ki, Gülşən o şey. Bilmirəm, izah edə bildim. Hə, mən əvvəlcə başa düşdüm, sən demək istəyirsən ki, biz özümüzü tanıyıb öz sərhədlərimizi qoyandan sonra biz eyni sərhədləri başqalarında aşmırıq. Mən əvvəl elə başa düşdüm sən dediyini. İndi nə başa düşdüm bəs? Amma indi başa düşdüm ki, biz özümüzü tanıyıb öz çizgilərimizi qoyandan sonra anlayırıq ki, başqalarının da çizgiləri var və həmin çizgilərə uyğun davranmağa çalışırıq. Bu da, hə, ikisi də, hə, başqalarının da cizgilərini tanıyırıq. Amma biz başqalarının cizgilərini bizim haçan tanıya bilirik? O birinci dediyimdə öz cizgilərimizi tanıyanda.
Hə. Çünki belə baxsan, biz hamımız çox fərqli olsaq belə, amma daxili proseslər hamıda oxşardır. Yəni insanın təbiəti var, təbiət dediyimiz. Bax, o Mhm. təbiəti nə qədər yaxından tanısaq, özümüzdən, birinci özümüzdən çıxaraq, onda o qədər çox biz o birisi insanları tanıyarıq və seçə bilərik. Kimlə dost ola bilərik, kimlə yox, kimlə yaxın ola bilərik, kimlə yox, kim nə tipajdadır və kimlə necə münasibət qurula bilər. Bir də mən düşünürəm ki, bunu elə özümə burada əlavə eləmişəm. Biraz sərhəd məsələsi eyni zamanda insanı da challenge eləyən də, yəni challenge eləyən bir mövzu elə bil ki, nüansdır. Əsasən də biraz o suala açıq olanlar. Məsəl üçün tuturam ki, bir yeniyetmə götürək. Məsəl üçün bir yeniyetmə tutam anasına, atasına deyir ki, mənim qapımı döymədən açmayın. Ha, ha. Açıq bir sərhəddir də, müzakirəyə açıq olmayan aydın bir sərhəddir. Amma bir də var ki, məsəl üçün, ya mənə görə elədir də ki, Baxır hansı ailədə. hə, Hı. yəni bu tələb açıq, aydın, sağlam sərhəd kimi səslənir, yəni mənə də. Amma bir tərəfdən də məsələn gəl təsəvvür elə ki, tutan ki mən Nəzrin, tutan ki ingilis dilini bilmirəm, Azərbaycanda yaşayıram. Heç bir söz də bilmirəm, cəhd eləyirəm, öyrənə bilmirəm və bu mənim özümlə bağlı olan bir şeydir də. Və bu məni məsəl üçün müəyyən cürə hiss elətdirir də özümlə bağlı. Necə? Tutan ki, nə bilim, uncool da, yəni elə bir belə Sadə, adi. və adi ola bilər. Nə bilim, bəlkə də yaşıdlarından kim ki ingilis dili geridə qalmış, bəlkə dünya görüşsüz və s. kimi də müəyyən tutam ki, növ hiss elətdirir. Aygün tutam ki, yaşayır, nə bilim, Amerikada, məsəl üçün də super ingilis dili bilir. Gəlir Azərbaycana, bilir ki, məsəl üçün mən kursa gedirdim də. Oturmuşuq söhbət ərəfəsində Aygün mənə deyir ki, sən də ingilis dilindən kursa başlamışsın. Nə oldu? Gedir o, yoxsa dayandı? Məsəl üçün bu mənim üçün, əgər mənim belə bir zaten var olan kompleksim varsa, elə bil ki, bu mənim üçün çox challenge, çox çətin bir sualdır da, başa düşdün? Oca mən Aygünə müəyyən bir etiket yapışdırıram. Oca mən deyirəm ki, Aygün bu sualı mən Sərhəd barəsində deyil. Bu sərhəd mövzusu deyil. Deyil, orada. deyil. Bax, qəşəng situasiya verdim. Bu sərhəd deyil. Çünki bax, mən sadəcə olaraq bu bir sənə nəyə düşür? O lap əvvəldən də izləyicilər dinləyəndə danışdığımızda. Bax, mən xəbərim yoxdur sənin dünyada nə baş verir. Mən bir dənə bilirəm ki, sən kursa başlamışdın və mənə maraqlıdır ki, necə gedir? Gedirsən, hələ də davam edir. Amma sənin o daxili kompleksin Mhm. mənim sualımı hətta sərhədimi keçmiş kimi yoza bilər. Amma bu absurddur. Yadındadır mən demə, gərək insan o aqressiyası. Mən sənə o sual verəndə sən güclü aqressiya hiss edə bilərsən. Çünki sən özün-özündən utanırsan, özün üstüvə düşürsən ki, günə-gündəsən, hamı öyrəndi, sən öyrənə bilmədin falan filan və sən aqressiya qalxır. İndi burada deyə bilərsən, "Oh, Aygün demişdi." Aqressiya hiss eləyirsənsə sənin sərhədini keçirlər. Amma Aygün orada sərhəd keçirmi? Yox, keçmir. Başa Hmm. düşdün? Aygün sadəcə maraqlanır. Amma sən onu yoza bilirsən də ki, məsəl üçün Aygün mənə niyə bu sualı verir? Bu axı məni pis elətdirə bilər. Bu şəxsi sualdır. Başa düşdün? Müəyyən elə bir insan düşüncələri yaranır da Bax, beyin. insanın nə dərəcədə dünyasında qapalı olduğundan asılıdır. Hə, kimsə bunu əgər belə adi bir sualı, bu çox şəxsi sualdır kimi yozdursa, orada yəni hələ gediləsi çox uzun yol var. Şey, çox Yəni maraqlıdır. adi bir şey ki, sən kursa yazılmışdın. Aha. Bax, gəl fərq üçün şey eləyim, nə? Təsəvvür elə ki, məsələn, təsəvvür elə ki, kimsə kökdür ömür boyu. Və mənə demişdi ki, nə bilim, bir ay qabaq diyetə başlayıb. Nə bilim, 3 ay qabaq diyetə başlayıb. Özü də demişdi ki, ciddi başlayacağam, arıqlamaq istəyirəm. Və mən onu, nə bilim, 6 ay sonra görürəm. Açıq-aşkar görürəm ki, çəki eyni qalıb, məsələn. Hmm. Və mən deyirəm ki, nə oldu bəs sən diyetə tutmuşdun? Hani bəs? Məsələn, bax, o sərhəd keçməkdir. Mən görürəm ki, mən yəni insanamsa, mən Evet. insanamsa, normal insanamsa. Mən başa Mhm. düşürəm ki, bu insan artıq çəkisi var. Bu necə hiss edə bilər bu barədə? Bu insan demişdi ki, ciddiyyətə tutacaq. Bu artıq belə həm söz soxmaq kimi olur, həm biraz belə xətrinə toxunmaq kimi olur, sərhədi biraz keçmək kimi olur. Çünki mən əvvəlcədən başa düşürəm bu insan necə hiss edə bilər. Amma məsələn ingilis dilini öyrənəcəkdimsə, ə,
yenə də burada nüans ola bilər. Əgər mən bilirəmsə, bu insan necə hiss edir bu barədə, özü haqda, ingilis dili öyrənə bilməməyi haqda, bilmədiyi haqda, hə? Onda bunu bilərəkdən mən o sualı versəm, okey, onda yəni qəsdən xətrinə dəymiş kimi olmuş ola bilərəm. Nəsə orada, nə güdürəmsə orada ona. Amma bir də var ki, mən bilmirəm. Sadəcə sən demişdin ki, məsələn də Çexiyada yaşayıram. Çox da öyrənciydim. Nəzər nə oldu? Nə bilim, elə başladım qaldı da. Yəni nəsə şey elə bilərsən. Düzdür, adi bir şeydir. O nüanslar var. Hmm. Bir də bir şey soruşmaq istəyirəm səndən. Məsəl üçün mən bu mənim üçün maraqlı bir nöqtədir. Sənin fikrin mənə maraqlıdır. Hı Və hı. məsəl üçün mən özəlliklə ruslarda və türklərdə aktyorlar, ondan sonra aparıcılar falan, Serenay Sarıkaya falan onlar çox danışırlar özləri haqqında, dünya haqqında nə düşünürlər falan. İntervyularda belə çox danışırlar. Yəqin sən də eşitmisən. Bu intervyularda məsəl üçün Kseniya Sobçak falan, yəni çox vaxtı belə intervyularda ifadə edirlər ki, məsəl üçün mənim yaşım artdıqca mənim sərhədlərim daha kəskinləşib. Bir növ başım daşdan daşa dəydikcə artıq yaxınlarımı belə itirmək bahasına olsa belə mənim üçün yoxdur. Ondan sonra kimsə mənim sərhədimi aşırsa mən ona aydın bunu izah eləyirəm. Onu həyatımdan itirsəm belə mənim sərhədlərim mənim üçün daha önəmlidir, nəinki insanları itirmək və s. Hı Əslində bu mənim üçün elə belə qəbul edirdim. Fikirləşirdim ki, okey, məndə də elədir, ya da ki, bu düzgündür falan. Sonra oturdum biraz özümlə, hələ bu mövzunu işləyəndə oturdum, biraz özümlə də söhbət elədim, biraz fikirləşdim, analiz elədim. Biraz əvvəlki mənə baxdım, 10 il qabaqki mənə falan. Amma məndə interesni tərsinədir. Mənim elə bil ki, yaşım artdıqca özəlliklə də son neçə illərdə mənim sərhədlərim çox maraqlı şəkildə daha flexible hal alıb. Amma bu o demək deyil, ha, mən mələyəm, mənim sərhədim yoxdur. Mənim indi bu dəqiqə ağlıma son 2 ildə elə bir hadisələr gəlir ki, mənim sərhədlərim elə aşılıb ki, mən yaxın insanım olmasına baxmayaraq canavarımı saxlaya bilməmişəm. Hətta peşman da olmuşam buna görə. E, yəni demirəm ki, sərhədim yoxdur. Var keçilməsini istəmədiyim və qoymadığım sərhədlərim, e, amma daha fleksibeldir. Məsələn, 10 il qabaqki Nəzrinin məsələn, ağ-qara var idi də, başa düşdün? hı. Yəni keçidlərim var idi və ona uyğun labellarım var idi mənim. Amma məsəl üçün tutam ki, mənim çox yaxın bir neçə rəfiqam var ki, onlardan da mən eyni fikri alıram ki, məsəl üçün deyir, podruqamla danışırdım. Bir misal verirəm də, sən real həyat misalı. Məsəl üçün bir podruqamla danışırdım. O mənə dedi ki, əgər sən bu qızı ad günümə çağırmısansa, çağıracaqsansa ya da çağırmısansa, onda heç məni çağırma. Sən bilirsən ki, mənim ondan zəhləm gedir, bla bla bla, onda məni çağırma. Dedim, mən də oturdum fikirləşdim ki, mən artıq o qızı çağırmışam ad günümə və buna heç çağırmadım belə. Sonra o məndən incidi. Mən də sözümə düşündüm ki, burada inciməli nə var ki? Zaten sən mənə demədin ki, iki yetkin insanıq. Sən mənə dedin ki, onu çağırsın, məni çağırma. Mən də səni çağırmadım. Yəni mən bunu deyəndə düzdür, səhvdir demirəm həqiqətən. Sadəcə misal göstərirəm. Yəni ki, belə iki dənə fikir var mənim beynimdə ki, yəni yaş artdıqca daha fleksibellaşan, daha oynaqlaşan da, yəni azalıb darala bilən Dəyişkən. və eyni zamanda artıq yaşım artıb, artıq həm mən bezmişəm, bu oyunu oynamaq istəmirəm. Artıq mənim üçün, yəni sərhədim budur və salam. Yəni bu ikisinin arasında fərq nədir? O necə olur? Sən necə nəzərən? Bilmirəm, bəlkə də məyus edici bir dəqiqə cavabı. Bu baxır kimdə? Yəni bizdə biraz tendensiya var ki, aha bunu Kseniya Sobçak deyirsə, deməli, bu doğrudan belədir. Hər situasiya biraz fərqli baxmaq lazımdır. Məsəl üçün, hə, sən dediyin kimi də qabaq, məsələn, məndə də daha çox ağ-qara olub və mən elə sərhədlər çəkmişəm ki, indi mənə gülməli gəlir onlar. Məndə də eyni şeylər Hə. var. Mən indi daha elə bil ki, özümü tanıyaraqdan, özümün etdiyi səhvləri görərək, özümün keçdiyi sərhədləri görərək daha flexible olmuşam. Amma orada bilsən, sərhəd elə bir şeydir ki, insan gərək bilsin konkret bir-iki dənə şey var. Hansı ki, o olmazsa olmaz deyirik. Ya. Bax onlardır. Məsələn də bayaq dediyimiz o qışqırmaq ki, nə olursa olsun mən bu insanla əlaqəni pozaram. Məsələn, boşanaram. Mən eynəm. Çünki mən buna tab gətirməyəcəm. Dözməyəcəm. Mənimlə belə olmaz. Hə? Ona görə yox ki, mənimlə belə olmaz dedin, sən elə yox. Mən buna tab gətirə bilmirəm.
Amma o təkcə bilmədiyimizdə də özümüzlə işləməli deyilmiyik ki, nə? Yoxsa prosta qəbul eləmək. Üzümlə işləyim ki, mənə üstümə qışqırsınlar və mən buna tab gətirim. Başa düşürsən? Amma axı başqa situasiyada ola bilər ki, tutam. Yox, ə, yox, bax, bu fərqlidir. Bu fərqlidir. Əgər mənim tabumdursa mənim üçün, mən də sənin üstünə qışqırmayacağam, sən də mənim üstümə qışqırmayacaqsan. Bir var ki, mən səsimi başıma atıram, qışqırıram, amma sənə deyirəm, sən mənə qışqıra bilmərsən. Burada sərhədlərdən söhbət gedə bilməz. Mən adam kimi səndən davranıram, sən də məsəl üçün məndən adam kimi davranacaqsın. Əgər biz davrana bilmiriksə, mən bu münasibətə emosional olaraq tab gətirə bilmirəm. Bunu anlayırsan mən deyəndə? hə. Ona görə yox ki, mən belə fufu fifiyəm belə də, mənim üstümə qışqırmaq olmaz. Elə yox. Mən səni eşitmirəm sən mənim üstümə qışqıranda. Mən tab gətirə bilmirəm. Mən belə münasibətin içində ola bilmirəm. Okay. Mümkün deyil mənim üçün bu. Hə? Bu mənim üçün cəhənnəmə çevirir həyatımı. Və mən cəhənnəmdə yaşaya bilmirəm. Mənim buna səbəblərim var. Ya uşaqlıqdan, ya falan filan fərqi deyil. Mən emosional olaraq tab gətirə bilmirəm. Fikir ver, emosiyaları nəzərə almırsan sən bu sualları verəndə. Niyə? Niyə nəzərə almıram? Niyə? Niyə? Yəni harda görürsən ki, nəzərə almıram İlk emosiyaları? hallarda, məsələn, götürək o rəfiqəni. Hansı ki deyir ki, ultimatum qoyur ki, sən bilirsən ki, mən onun zəhləm gedir, çağırma da. Yəni bir növ deyir, seçim et. Kim sənin üçün daha önəmlidir? Mən də əgər onu çağırmışamsa, artıq əgər bax, mən o insanam, hansı ki deyir ki, iki cür deyə bilərəm. Deyim ki, nəzərin, bayaq ki, ultimatum versiyasından ya o ya mən. Bu çox uşaqcasına bir şeydir. Bu elə bir ki, mənim üçün əgər mən sənə bunu deyirəmsə, mən səni çox absurd bir situasiyaya qoyuram. Sən mənim əslində vecimə deyilsən. Bir də var ki, mən deyirəm ki, nəzərin, sən ucu çağırmısan hə, məsəl üçün Sevdanı. Bilirsən də mən bu üçün mən gəlməyim. Biz səndən ayrı qeyd edərik sənin ad gününü. Fərq Okay. hiss edirsən, mən səni уже pis vəziyyətə qoymuram, çünki sən onu çağırmısan. Amma eyni zamanda deyirəm ki, yəni bu mənlə bağlı olan bir şeydir. Mən orada gələcəm, qanım qaralacaq, qıcıq olacağam, əsəbləşəcəm. Yəni mən gəlməyim, daha yaxşıdır. Gözüm burada mən sahiblənirəm. Sahiblənirəm ki, bu mənimlə olan bir problemdir. Amma mən ultimatum qoyanda mən səni ortaya qoyuram. Ki sən necə rəfiqəsən, onu çağırdın, məni çağırmadın. İndi hələ mən səndən üstəlik danışmayacağam. Sənə bir günahkar da hiss edəcəm. Hiss elətdirəcəm. Yəni sahiblənmirəm ki, bu mənlə üçümüzün arasında deyil, məndən Sevdanın arasındadır. Mənim hisslərimdir. Nəzərinlə bağlı olan bir şey deyil. O zaman deyirsən ki, elə davranmaq sağlam bir, məsəl üçün sərhəd qoymaq şəklidir də. Necə davranmaq? Yəni əgər məsəl ki, sən mənə deyirsən ki, nə bileyim filan kəsi çağırmısan, məni çağırma. Mən də daha onu çağırmışam deyə səni çağırmıram. Bilirsən, bu uje ultimatum tərzində verilmiş şeylər artıq çox da sağlam bir şey deyil. Hə, okay. Burada insan sanki sənə çox da belə seçim vermir. O dediyi tərzdən elə çıxır ki, sən bu üçün məni çağır, ha. Çünki başqasını çağırsan məni itirəcəksən. Orada elə bil ki, məndə sual altına qalır səndən o qızın münasibəti. Ki bu nə cür münasibətdir ki, niyə o sənə bu ultimatumları verir? Hmm. Niyə mənim yerimə qərar verir kimi mən ad günümə çağıracağam məsələn? Əslində elə o itirmək mövzusuna qəşəng değindin. Elə bil ki, mən məsəl üçün 10 il, 5 il bundan qabaqki nəzrinlə indiki özümü müqayisə eləyəndə bu sərhəd mövzusunda da mən elə bil ki, həyatımdakı insanları itirməkdən daha qorxar olmuşam. Hı. Başa düşdün? Amma məsəl üçün bir tutam ki, nə bilim, məsələn, yenə Kseniya Sobçakı məsələni götürək ki, məsəl üçün o da deyir ki, mənim artıq elə bir yerə düzdür, o məndən çox böyükdür. Mən indi məsəl üçün 10 il sonra, 15 il sonra necə düşünərəm bilmirəm. Amma indiki düşüncə ilə məsəl üçün o da deyir ki, mənim artıq insanları itirməkdən çox özümü itirmək istəmirəm. Nəzrin, bu yaşla əlaqəli bir şey deyil. Çox da. Bu insanın o bəlli bir yaşa gələndə daxilən dəyişimindən çox şey asılıdır. Hə, təxminən 40 yaşlarından sonra qadın ömür boyu çiynədiyi, tab gətirə bildiyi şeylərin çoxusu uca prosesdə çıxmağa başlayır. O tipik bir şeydə milestone bir növ 40-a çatırsan, 40-dan sonra uca qadın belə bir dili çıxmağa başlayır. Hə? Qaynanəsindən, baldızından dözdüklərini birdən dözməməyə başlayır. Hə, elə bil ki daha çox güc gəlir, insan Yaş.
qədərdir. həyatının artıq ikinci yarısına keçir, o peşmançılıqlarını gözdən keçirdir falan filan. Amma var qadınlar 40-dan sonra da belə bunu edə bilmir. Baxır kimdən söhbət gedir. Elə ömür boyu sərhədləri qoya bilmir. Ya da ona elə gəlir ki, daima sərhəd qoyur, amma niyəsə onun sərhədləri qoyulduğuna baxmayaraq yenə də keçilməyə davam edir. Amma bəzi insanlar sərhəd qoyur və onlar keçilmir. Görürsən, individualdır. Gərək baxasan ki, niyə bir insan qoyur o sərhədləri, dilinlə də deyir, amma yenə də insanlar keçir onu. Amma onun sərhədini keçən o eyni insanlar, məsələn, sənin sərhədini keçmir. Hmm. Bəs bu Baxmaq mənimlə əlaqədar olan bir şeydir. Niyə biz bəzi insanların sərhədini keçirik, bizə desələr də bəzilərini keçmirik? lazımdır. Çox güman ki, biz bunu adətən mürəkkəbdir. Bir-iki dənə situasiya yadıma düşür məsələn indi. Hmm, Bu həm bizlə bağlı olur. Məsəl üçün o insanda canavarımızı gəzdirməyə başlayırıq da. Çünki qarşımızdakı o insan adətən ə, uzun zaman ondan qabaq icazə verib, Aha. qoyub buna. Və elə bil ki, biz canavarımızı onun üzərindən otarmışıq. İndi də gərək uzun müddət o insan bəlli bir cür fərqli davransın ki, biz də görək ki, o ciddidir. Özəlliklə biz bunu edirik yaxınlarımızla. Nə qədər də təəssüflü olsa da yaxınlarımızla edirik. Çünki qonşu o sərhədi çəkəndə bu adam sırası dalı atır da. Amma evində olan insanlarla, yaxınlarınla, ən yaxınlarınla, nə bilim babacı qardaş ola bilər, ata-ana ola bilər. Ən çətin onlarlandır. Orada Yəni etməkdən qorxmuruq ona görə. Onsa itirməyəcəyi heç dedik. hara gedəsi deyil. Çox güman ki, heç hara gedəsi deyil. Amma məsələn, ben necə deyək də, kimlə deyək? Məsəl üçün sənin qardaşın var da, hansı ki, sənin yoxdur qardaşın. Mhm. Ömür boyu bir-birinizin sərhədini keçmirsiniz. Sən birdən görürsən ki, bu qardaşın mənə sərhəd qoymağa başlayır. Sən həmişə alışdığın kimi davrana bilmirsən ona. Və sən eyni tipdə davranmağa davam edirsən. Bir sərhəd, iki sərhəd, üç dedi, beş dedi və sən eyni cür davranmağa davam edirsən. Sən bir də görürsən ki, bu insan sən zənglərə cavab vermir. Sən olduğun yerə gəlmir. Nələrsə baş verir onun həyatında, partilər falan filan ora-bura gedir. Sənin xəbərin yoxdur bundan. Səni dəvət eləmir. Və birdən sən başa düşürsən ki, okey, bu insan fərqli davranır. Artıq başqa birisinə çevrilib. Və indi bundan sonra artıq rol sənə qalır. Ya sən alışacaqsan ki, bu artıq bununla belə olmaz. Burada bir dəyişimlər baş verir. Özü nəzərdən keçirdəcəksən, ya da itirəcəksən o insanı. Bəs niyə sərhəd qoymadığımız, vaxtikən sərhəd qoymadığımız insana, sənin dediyin kimi o insan davranandan sonra sərhəd qoymaqda bu qədər çətinlik çəkirik? Nə baş verir ki biz ilə? Başqasına sərhəd qoymaq uzun zaman hansı ki bizə pis davranıb. Tutan ki, elə qardaşdan gedək də, tutan ki, mənim qardaşım var və sənin dediyin nöqtəyə gəlirik və əgər mənim üçün böyük bir çətinlikdir o sərhədi ona qoya bilmək. Artıq mən məcburam o sərhədi qoyum, amma mən çətinlik çəkirəm. Niyə? Hə, niyə? Yaxşı sualdır. Ə, Əsas burada məncə alışqanlıqdır. Əgər mən ə, qardaşımla bunu edirəmsə, çox güman ki, mən çox insanın sərhədini keçərəm. Sadəcə mənə icazə verməyiblər. Bu bir. Okey. Və bir növ özüm haqqında bunu anlamalıyam ki, mən sərhədi keçən insanam. Tanımıram o sərhədləri. Tanısam da vecimə deyil. Bax, bunu özün haqqında anlamaq vacibdir. Bir də var ki, onun dönüşümü, qardaşımın dönüşümü mənə biraz şillə kimi gəlir. Çünki onda elə bil ki, oradakı problem məndədir. Necə məni istəmir? Necə indi məni belə danışır? Qabaq amma olardı, indi niyə olmaz? Elə bil ki, insan məcburən özü ilə biraz üz-üzə qalır. Axı özünü rədd olunmuş hiss edir. Çox zaman əgər biz sərhədlərimizi qoyuruqsa, göstəririk yavaş-yavaş ya da sərt və insan eyni davranır. Doğrudan da əgər mən artıq daxilən dəyişməyə başlamışamsa, özümdə gücü hiss eləyirəmsə, mən uzaqlaşacağam səndən. Çünki yenə də mən artıq buna emosional olaraq tab gətirmək istəmirəm, bilmirəm. Artıq mən dönüşmüşəm. Və birincisinin bizdən uzaqlaşması bizi saymamaq kimi gəlir. Bizə istəməmək, bizə rədd eləmək kimi gəlir və bu bizə aqressiya oyadır. Başa düşdün? Yəni mən əgər istəyirəmsə qardaşımla münasibəti
ya saxlayım, ya da dönüşdürüm, mən gərək bunların hamısını nəzərdən keçirdim. Öz daxili proseslərimi, öz aqressiyamı anlayım, barışım ki, uyda o irəlidədir, dəyişdi, dönüşdü, amma mən eyni yerdə sayıram. Sən dəyişdi, dönüşdü, artıq sərhədlərini qoymağını deyirsən, hə? Hə, hə, o dönüşübdə nəsə başqa bir insana çevrilir. Mən qabaqki kimi bundan edə bilmirəm. Və mən onda məcburam bütün özümü, öz həyat fəlsəfəmi, öz həyat haqqında anladıqlarımı, münasibət haqqında anladıqlarımı nəzərdən keçirmək. Hmm. Əgər istəyirəmsə o münasibəti itirməmək. Bu bizim Ay, uşaqlığımızdan baş verə bilər. Məsələn, məndə oğlumla da indi bu gün sabah 16 yaşı olacaq martda. Yeniyetmə o bəlli çevrini artıq o 13 yaşlı arası söyləndən sonra mən başa düşdüm ki, yəni mən yeniyetmələrlə olan, ümumiyyətlə insanlarla olan sərhəd falan filan bunun hamısını ya yenidən nəzərdə keçirdəcəm. Nə bilim, kitabımı yenidən yazacağam ya da mən bu uşağı itirəcəm. Mən də uşağımı itirmək istəmirəm deyə. Yəni 3 ildir terapiyadayım. Bir növ də anlamağa çalışıram. Sadəcə səbəbə görə yox. Yəni belə nə dərəcədə mən fərqindəyim ki, bu insanı itirmək istəyirəm ya yox. İtirmək istəmədiyimiz insanlar üçün, onların bizim dəyərli olduğu insanlar üçün insan bütün həyat fəlsəfəsini dəyişməyə hazırdır. wow, okay. Yaxşı, bir dənə də sual verim sənə. Elə burdan əsinlənərək türklər demiş. Və məsəl üçün biz özümüz çox ehtiyatlıyıq da bizim sərhədlərimizin yəni sərhədlərimizin qorunmasına. Məsələn, mən böyük gözlənti qoyuram ki, ya sən böyük gözlənti qoyursan ki, mən Nəzirə ilə söhbət, okey biz zarafat eləyə bilərik, kaka-kiki eləyə bilərik və s. tutanında. Amma təbii ki, indi hər şey sərhəd deyil, amma müəyyən o dərin sərhədlər var ki, onları qorumaq lazımdır. Hı? Məsələn, mən özümə insanlar tərəfindən hörmət gözləyirəm. ə, Sərhədlərimin qorunmasını gözləyirəm. Bu şey mənə xoşuma gəlmirsə, mənə bu sual verilməsini istəyirəm. Və yaxud da ki, Aygün mənə səsini qaldırıb danışmasını istəyirəm. Nə bilim, yoldaşım mənə səsini qaldırıb danışmasın. Anam mənə sən belə danışmasın da məsələn. Heç kim mənlə elə danışmasın. Niyə biz özümüz bunu nəzərə almırıq ki, əgər mən bunu olmasını istəmirəm, amma asanlıqla bunu kiməsə eləyə bilirik. Səncə? Bax sən niyə kiməsə bunu asanlıqla edirsən? Okay. Sən mənimlə belə olmaz dediyini niyə kiminləsə asan edirsən? Sən demə. Çünki maraqlıdır sən nə deyəcəksən. Çünki insan özünü ideal zənn edirdi, yəni məncə. İnsan düşünür ki, mən özümü elə aparmıram ki, sən mənlə elə danışasan. Amma sən gətirib məni elə yerə çıxardırsan ki, mən səninlə elə danışım. Görürsən, yenə də atdın günahı başqasına, sahiblənmədin hərəkət və niyə? Çünki çox qəşəng, razıyam. Bilirsən niyə? Çünki biz onu həmişə deyim, bu şeydə buraxılışda kobud-kobud sözlər işlədirəm, amma şey, biz qələtlərimizi unuduruq. Biz öz qələtlərimizi unutmasaq, Aha. keçmək bacarığımızı bir növ. Ki biz də sərhəd keçə bilirik. Biz özümüzü unutsaq, reallıqda özümüzdən qalmasaq burada, çox asanlıqla sərhədlər keçmişik, keçə bilirik. Onda biz daha ehtiyatlı olarıq. Başqası ilə unutmarıq da ki, əgər mən kimsə sərhədini keçirəmsə, deməli mən o vaxt özümü biraz unutmuşam. Mən reallıqdan qopmuşam. Mən unuduram ki, mən bu dəqiqə, görəcəm arada, mən bu dəqiqə sənə qarşı nəzrin, özümə qarşı edilmək istəmədiyim bir şey edirəm. O necə ola bilər? Heç elə ola bilməz ki, həqiqətən də məsəl üçün o davayçı deyirlər ki, nədir o? Gətirib hə? Niyə ola bilmir? Olur, nəzirən. Olur. Hı. O yenə də baxır münasibət nədir də? Sən yenə də sahiblənirsən hiss etdiyi ya yox? Ya bir dənə misal üzərindən gedək. Nə götürə bilərik məsələn? Kimlə münasibətə götürək məsəl üçün uşaqla, qarşı cinslə, valideynlə, kimlə birini götür. Ya qarşı cinsdən götür. Çünki uşaqla valideynlə biraz spesifik olur da. İndi hər istədiyin kimi danışa bilmirsən, nə bilim nə edə bilmirsən. Yəni dost götür. Ya da gəl elə qarşı cins götür. O daha maraqlı olur hamıya. Nə götür? Tutalım ki, sən qarşı cinsə, məncə bütün ailələrdə ola biləcək bir şey götürək. Gəl, nə bilim, sən səsini qaldırırsan və
hörmətsiz tutam ki, danışa bilirsən öz qadın, kişi, kişi qadın. Qarşı. Hə? Təhqir edici, hörmətsiz sözlər işlədir. Ayda. Söyüş də ola bilər məsələn. Ola bilər məsələn. Və sonra tutam kimsə sənə tutam Aygün deyir ki, niyə hələ danışırsan məsələn də tutam ki, sən deyirsən ki, "A, okey." Çünki o məni ora dəvət elədi. Gətirib çıxartdı. Mhm. İndi eyni situasiyanı təsəvvür edək ki, məsəl üçün sən yoldaşına qarşı söyüş söydün ya da təhqir edici onu dedin. Məsələn, kişi üçün təhqir edici nə ola bilər? Yəni söyüşdən başqa bir dəqiqə şey necə deyəsən, coward, trus. Ə, qorxaq, alçaq. Qorxaq məsələn. Sən qorxaqsan, sən kişi deyilsən, sən qorxaqsan. Elə bu iki söz yetər. Hə, olsun. Bax mən o sözü dedim ona. İndi gələn dəfə mən yoldaşımla ya da elə eyni an Hı. yoldaşım da mənə deyir ki, bəs sən nəsən? Get özünə bax və sənə qarşı hansı alçaldıcı bir şey deyə bilər. Sən qadınsan, get özünə bax. Qadın Aha. belə davranmaz falan filan. Bu yaxınlarda bir sualım var rubrikasında belə məktub var idi. O an səndən məsəl üçün normal gəlmir ki, yoldaşımla da məndən belə danışdı. Çünki ondan qabaq mən ona elə demişəm. O mənim sərhədimi keçir, çünki mən də onun sərhədini keçirəm. Burada çox bizim obyektiv baxmaq lazımdır situasiyaya. Ki, bizim münasibətimizdə niyə belədir? Niyə belə alınır ki, biz dalaşanda insan kimi dalaşmırıq, heyvan kimi dalaşırıq? Amma dalaşmaq özü heyvani bir şey deyil ki zaten. Yox, yox, Bir var danışmaq, bir var dalaşmaq. Bir yox, var müzakirə eləmək, bir var dalaşmaq. yox. Hər münasibətdə ə, diskussiyalar olur, dalaşmalar olur və münaqişələr olur da. Üst-üstə fikrimiz düşmədi, çox faktordan asılı olaraq. Baxır o həmin gün keyfimiz necədir falan filan da. Amma insan dalaşanda özəlliklə də məsəl üçün də sənin ailən elə, mənim ailəm belə də belə şey cürbəcə söhbətlər. Bu çox vacibdir. Bax iki insan artıq həyatda hansı mərhələdədir? Bax məsəl üçün biz yoldaşımızla da mən yoldaşımla dalaşanda sözümüz nəyisə üstə düşəndə mən 18 ildə bir dəfə belə xatırlamıram ki, sərhəd keçilsin. Təhqir edici nə mən işlətmişəm, nə o. Çünki bilirəm ki, o məndən onu götürməyəcək, mən ona demək də istəmirəm ha. Çünki hörmətim var. Hı. Desəm belə, bilirəm ki, onun 5 qatı mənə qayıdacaq və mən onu eşitmək istərəm. Haqlı olaraq qayıdacaq. Çünki o da öz sərhəd. Mən sərhədini yarıb keçirəmsə, niyə o məni qoymasın ki yerinə? Çünki o məni yerimə qoymasa, mən davam edəcəm ondan elə danışmağa. Aha. Məncə Demək, onlarımın qarşısına sərhəd çəkilməsə, aha. sən məsəl üçün yazırlar belə restoranlarda, burada it qoymaq, gətirmək olmaz. Aha, aha. Bax Aha. mən yoldaşım burada divarda yazmasa ki, bura it girilmək olmaz. Mən hər dəfə itimlə gəlib oturacağam orada, kakad eləyəcək, pipi də eləyəcək. Hə, itim. Qusacaq da, şey eləyəcək də, arxamca da təmizləməyəcəm. O niyə buna tab gətirə bilməlidir? Amma o mənə sərhəd çəksə eynilikdə mən. Onda hər iki insan bir növ dalaşanda belə, sözü nəyəsə düşəndə belə unutmur ki, mən hələ də bu insanla birlikdə olmaq istəyirəm. Bu münaqişə, diskussiya bitəndən sonra mən hələ də bununla bərabər olmaq istəyirəm, bir-birimizin gözünün içinə baxmaq istəyirəm və hörmət eləmək istəyirəm. Yəni bu hörmət qorunur. Okay. Amma sən bunu heç öz üzərində işləməyə başlamamışdan qabaqdan bu sərhədi saxlayırsan da, yəni. Saxlayıram, amma bunu sadəcə mənim rolum deyil. Burada yoldaşımın da rolu var. Okay. Çünki o heç vaxt qoymuyor da. Məsələn, mən də canavarım, nəsə çıxıb nəsə demək istəyərdim, bəlkə də. Mhm. Bir növ şanslı sayıram özümü ki, onun sərhədləri var. O saat belə dup belə eləyib görürlər. Hmm. Mənə elə ki, reallığa qaytarır ki, okey, mən nə edirəm? Başa düşdün? Yəni iki tərəfdən də asılıdır. Amma əgər heç olmasa bir tərəf o sərhədi keçirsə, təbii olaraq o birisi özünü biraz qorumaq ehtiyacı duyacaq və o da eyni təhqirlə və sonra sən təhqir məntiqdəki təhqirin qiyməti 5 qəpik, qurtardı adam qusmağa gəlir adam insan sonra. Elə münasibətdən girmişkən, gəl sənə münasibətdən də bir sual vereyim. Bax, təsəvvür elə ki, bir misal verəcəm sənə və bu artıq misal münasibət deyəndə daha çox ya ailə qurmuş, ya iki partnyorun bir evdə yaşadığı münasibətdən söhbət gedir. Harda ki hamı artıq bir-birinin üzünü görür, hər tərəfli yaxşısını, pisini və s. artıq rol oynamırsan da bir yerdə. O cicili-bicili vaxtlar bitmiş olur. Deyək ki, məsəl üçün bir ssenari götürürəm. Məsəl üçün bir qadının rəfiqələri var və onun müəyyən bir sosial həyatı var bu rəfiqələri ilə.
Həyat yoldaşı da onun bu sosial həyatına qarşıdır. Deyir ki, mənim sənin rəfiqələrindən xoşum gəlmir. Hı hı. Sən rəfiqələrlə görüşmə, çox vaxt keçirdirsən onlarla. Tipik ssenari qoyuram da. O məsəl üçün sənin rəfiqələrin sənin fikrini brainwash edir, nədir? Yuyur da, hə, təsir Yuyub edir. təsir edir, ay sağ ol, təsir edir və s. və ilaxır. Nəysə ki, mən sənin rəfiqələrinlə görüşməni istəmirəm. Qız da deyir ki, bu mənim qırmızı çizgimdir, bu mənim şəxsi həyatımda alanımdır. Mən onlarla paba getmirəm, bara getmirəm, 12-də görüşmürəm, kişilər yoxdur, biz sadəcə qızlarıq, görüşürük. Yəni arqumentlər gətirir ona ki, bu səbəblərdən dolayı mən istəmirəm ki, sən buna qarışasan. Və ona açıq-aydın izah edir ki, bu mənim qırmızı çizgimdir, bu mənim şəxsi işimdir və sən buna müdaxilə edirsən. İndi Azərbaycandan danışırıq da daha çox. Biz Azərbaycan reallıqlarından burada söhbət gedir. Kişi də ingilislər demiş deyir so what? Yəni nə olsun ki, mən sənin sərhədlərimi keçirəm. Mən bunu başa düşsəm də, mən yenə də sənə bu şərti, qaydanı qoyuram. Okay. Və qadın da məsələn deyək ki, gizlin-gizlin öz rəfiqələri ilə bəzən müəyyən zamanlarda görüşəndə də, əgər yoldaşı bunu bilirsə, evdə böyük skandallar olur. Yəni kişi bu ilə barışmır, sakitləşmir, belə deyək. Hı. İndi mənim məsəl üçün, yəni terapevt olmadan, psixoloji nöqteyi nəzərdən baxmadan, yəni ağlıma gələn tək ən böyük çarələrdən biri boşanmaqdır. Amma onda da belə gəlir ki, hər iki ailədən biri gərək bu dünyada boşansın. Çünki bir problem deyil axı, milyon dənə sərhəd aşıla bilər və sərhəddən savayı da başqa milyon dənə problem ola bilər də. Amma illa ki tükənmiş bir yol olmalıdır da burada. Olmalıdır əlbəttə, haqlısan. Amma bilirsən, sən dedin ki, bu artıq bu ssenarionu deyəndə dedin ki, bu insanlar artıq birlikdə yaşayır. Yəni söhbət Azərbaycandan gedirsə, bunlar artıq evlidir. Hı hı. Burada çox vacib nüans var, məncə hansı ki unudulur. Hı Bu hı. tərz münasibətlərdə və bu kişi tipajı hansı ki mən dedimsə belə olmalıdır, mənim sözüm kişi sözüdür, mən istədimsə sən belə eləməməlisən. O bəlli bir tipajdır. Və bu tipaj özünü sadəcə evlilikdən sonra göstərmir. Ən ilk ərəfələrdən göstərir. Özəlliklə bu tipaj. Okay, aha. Yəni xanım bu evliliyə bunu bir növ birərək girir. Yəni bu insan artıq ona bu cür davranıb. Hardakı qabaqlar, yox, mən inanmıram. Sadəcə inanmıram ki, bu bir il bundan nə bilim görüşüblər. Sonra yarım il nə bilim nişanlı qalıblar, evləniblər və birdən-birə başlayıb. Yəni o nadir halda olur, çox az olur. Daha Olur Aygün, məsələn kişi özünü gizlədir, daha sonra birdən-birə qadına az olur, çox nadir olur. Nəzirə. maşın sürmə, belə geyinmə. No. No. İnsanı heç olmasa, bax ona görə insan gərək özünü birinci növbədə tanısın ki, başqalarını da tanıya bilsin. İllüziyada yaşamasın ki, bu insan dediyi ilə elədiyi, gözlədiyi insan özünü bəlli edir. Xırda şeylərdə olsa belə insan özünü bəlli edir. Ola bilməz ki, kişi, sən situasiyada da asılıdır. Var bəzi qadınlar həqiqətən düşür rəfiqənin təsiri altına. Və məsələn, nə qədər olub məndə seanslara qızlar gəldi ki, uyda, Aygün xanım, nə yaxşı mən sizinlə gəldim bu mövzunu bugün danışdım. Çünki axşam hazırlaşırdım böyük bir müharibəyə yoldaşımla. Çünki rəfiqələrim mənə deyirdi ki, sən necə icazə verirsən onu, siz mənə deyir, tamamilə fərqli tərəfini göstərdiniz. Var elə qadınlar axı, hansı ki, beyni asanlıqla yolur rəfiqəsi tərəfindən, qızışırlar, eləyirlər də. Onda yoldaşı bir növ haqlı ola bilər ki, bundan görüşmə. Bir də var ki, o deyir ki, heç kimlə görüşmə, onunla görüşmə, sənin belə həyat tərzin mənim xoşuma gəlmir. O başqadır. Axı nüanslar burada nədir? Kimdən söhbət gedir? Hansı cütlükdən söhbət gedir? Evlilikdən qabaq necə idi? Belə miydi? Niyə mən razılaşdım buna? Mən gözləyirdim ki, dəyişəcəkmi, fərqli mi olacaq? Yəni bu insan bu tələbi mənə niyə qoyur? Amma gəl desək ki, məsəl üçün bu evlilikdən sonra deyir ki, rəfiqələrinlə görüşmə. Kimdir? Hansı cütlükdən söhbət gedir? Niyə bunu deyir? Nə üçün bunu deyir? Qabaq deyirdimi, demirdimi? Ola Məsələn, bilmir. amma nə üçün deməsi belə görəsən o deməkdir ki,
Bu, yəni nə üçün deməsi mənim o sərhədimi. Anlamaq lazımdır. Yox, anlamaq lazım. Birinci məsəl üçün mən yoldaşım sabah mənə gəlir deyir ki, bəs mən sənin bu sosial həyatın xoşuma gəlmir, dəyiş. Yəni görüşmə, daha az görüş. Ya, əlbəttə ki, mən bir soruşum niyə? Səbəbi mənə çox önəmlidir. Çünki qarşı tərəfin mənə verəcəyi səbəb mənə göstərir ki, bu insan absurddur. Egosunu təmin eləmək istəyir, məni idarə eləmək istəyir. Yoxsa həqiqətən mənim bəlkə görmədiyim, anlamadığım bir şey var. Bu niyə mənə bunu deyir ki? Cavabdan əlbəttə ki, çox şey asılı olacaq. İlk növbədə soruşur ki, niyə? Var, insanlar var, kişilər məsəl üçün deyir ki, bu tip kitabları oxuma, onu şey eləmə, hər şey kontrol etmək istəyirlər. Amma Bu bu gəlib günün sonunda yəni arqumentdir də. Yəni belə bir arqumentin necə həll olunması mənə çox maraqlıdır. Tam əgər sənin yoldaşın sənə deyirsə ki, sən instruksiya istəyirsən, bu hər cütlükdə fərqli olacaq. Var, okey, ki, təsəvvür elə ki, bu cütlükdə xanım konkret deyir ki, yəni bu absurddur, sən məni kontrol etməyə çalışdın. Davay, təsəvvür elə ki, hə, bu konkret kişi deyir ki, elə istəmirəm, if vəssalam. Mən dediyim kimi elə. Hə? Belə bir absurd, bəsit bir situasiyadır. Qız konkret olaraq görür ki, bunun sərhədi keçirilir. Okey, orada gəlir indi bu şeyə. Mən bundan boşanamam. Boşana bilirəmmi, boşana bilmirəmmi? Nə dərəcədə mənim sərhədlərim keçilir? Amma çox başqa şeylərdə axı yaxşıdır axı. Axı məni sevir axı. Axı mənə bir qayğıma da. Axı bir dənə şey ortaya çıxır. Mən bilmirəm kimdən söhbət gedir indi. Ona görə instruksiya verə bilmərəm. Gərək individual baxasan. Ya da qız başlayır özünü aldatmağa. Bir nəf nə olsun, hə, bu sərhədə keçilməlidir yoxsa keçilməlidir. Amma onsuz da mən rəfiqələrim o qədər mənim üçün həmişə önəmli deyildi. Ki, daha nə önəmlidir ya? Qurduğun ailə yoxsa rəfiqələrin? Nəşr rəfiqələrin bir hə, gecə. bu da tipik bir senaryo. Yəni şey olur, bilmirəm kimdən söhbət gedir də. İndi sən mənə konkret elə bir istəyirsən ki, mən sənə deyim ki, yox, bax bu sərhədi keçməkdir, buna görə boşanmağa dəyər. Yox, mən elə bir şey deməyəcəm. Ağlıma sırası boşanmaq gəlir. Mən də fikirləşim ki, okey, yəni hər şeydə də çarə, solution ancaq elə boşanmaq ola bilməz axı. Məsəl üçün də bu mənim sərhədimi aşdısa. Ailəni açıb baxmaq lazımdır. İndividual olaraq işləməyə anlamaq lazımdır. Konkret olaraq nə baş verir və mənim bu, nə bilim, ya da ola bilər. Mən deyə bilərəm ki, okey, Orxan məsələn, anladım, istəmirsən. Mən Mhm. bunu bəlkə nəzərdən keçirdə bilərəm. Məsələn, həftədə bir dəfə yox, ayda bir dəfə görüşə bilərəm. Ya da, okey, başa düşdüm bu iki qıza qıcıqsan. Məsələn, əslində dərindən özüm də düşünəndə görürəm ki, bəlkə də haqlıdır. Okey, təkcə nəzrlə görüşəcəm. Məsələn də insan başlayır şey eləməyə. Amma bu mənə də haqq verir. Okey, mənim də xoşum gəlmir. Sən həftədə bir dəfə gəlsən dostlarla içirsən məsələn. Mən də bu xoşuma gəlmir. Baxırsan, insan nə dərəcədə açıqdır diskussiya. Okey, sən onu bundan sal. Ayda bir dəfə gedirik. Başa düşürsən? Baxır kimdən söhbət gedir də. Mən bu insanla danışıb bir şeyə gələ bilərəm ya yox. Ee, Mən də başqa bir nüansdan sənə Məncə sərhəd deyəndə ən əsas məncə burada şey olmalıdır. O demək olmazlarım, olmazsa olmaz. Bir də ki fiziki sərhədlərdən də o fiziki şiddətdir məsələn. Bu heç bir yəni şeydə başa sala bilinməz bir şeydir. O sərhəd keçilir. Fiziki şiddətdir, təhqirlərdir, hə? Amma yenə də baxır, görsən gərək oturub baxasan. Bu insan durduğu yerdə mi məni təhqir eləyir, daima mı məni təhqir eləyir? Mən onu qızışdırıram bir növyə, yox, mən öyle situasiya yaradıram mı harda ki, onun qüruruna elə toxundum ki, o artıq məni təhqir elədi. Bizim analiz edib baxmaq lazımdır. aynı sual verim. Bir dənə oradan bir sual vermək istəyirəm. O deyir sənə ki, mən onun qüruruna toxunuramı ki, o məni təhqir eləyir. Amma bəlkə indi e, o da bəlkə mənə nəsə eləyir. Başa düşdün nə demək Ona görə istəyirəm? bunu anlamaq lazımdır ki, bu Yox, münasibətin yəni, dinamikasında nə baş verir? Bütün dinamikanı analiz eləmək lazımdır. İlk gündən indiyənə kimi bütün dinamikanı bir növ analiz edib baxmaq lazımdır ki, nə baş verir. hmm. Amma da bu fərqli olacaq. O qədər olur ki, qadın gəlir məsəl üçün şikayət edə bilər ki, yoldaşım elə, yoldaşım belə oldu. Amma bir seanslar getdikcə başa düşürsən ki, bu insan daima düymələrə basır. Yəni mənə də düymələrimi o qədər basılsa, mən də onunla vəhşiləşərəm, və də boşanaram da, hirslənərəm də, yəni. Analiz. Qadın kişi düyməsinə basır, yoxsa kişi qadın? Basır, hə, qadın kişinin düyməsinə basır fərqində olmadan.
Amma yaxşı, gəlin indi əminəm ki, bu sual bizi izləyən çox adama maraqlı ola bilər. Ona görə istəyirəm bunu da səndən soruşum. Yaxşı, onda məsəl üçün əgər tutam qadın kişini təhqir eləyirsə, sən bayaq dediyin sözləri tutam ki, deyirsə və deyək ki, yanlış eləyir belə də, yəni ki, deməməlidir. Amma o zaman əgər yaxşı kişi qadının düymələrinə basırsa, onda o da çıxır ki, onun günahı deyil ki, o onu təhqir eləyir. Da kişi basır o qədər onun düymələrinə ki, o da onu gəlib o yerə çatır ki, ona sən beləsən, beləsən deyir. Nəzrin, biz danışırıq, sənlə mən iki fərqli səviyyədə yaşayan insanlar haqqında. Bəli, bizim hamımızın potensial olaraq canavarımız var, hamımızın. Mənim bu da çox danışa bilərəm nə istəyirəm. Mənim də bəzi elə nöqtələrimə çatdırmaq olar ki, mənim orada iki seçimim olacaq. Ya mən bu dəqiqə ən iyrənc versiyamla ortaya çıxacağam, ya da ən azından bəlkə o versiyam ortaya çıxmamaq üçün qapını çırpıb gedəcəm özümə gəlmək üçün. Amma mən çox, çox ciddi nəzərdən keçirdəcəm o insanla olan münasibətimi. Əgər mən görürəm ki, bu insan mənim daima düymələrimə basır. Mənim də canavarım var. Yəni mən də başa düşürəm ki, mənim limitlərim nədir? Mən gərək nəzərdən keçirdim bu münasibət ondan ki, mən bir dəfə, iki dəfə normal dedimsə, izah elədimsə, basma düymələrimi dedimsə və bu davam edirsə, mən çox ciddi nəzərdən keçirdəcəm o münasibəti. Okay. Çünki canavar hamıda var. Hamı deyirlər, hər insan insanı öldürə bilər. Bax, o həqiqətən elədir. Çünki hamımızın o belə necə deyim, o yaralı yerimiz var, o incə məqam var, hansına ki toxunsan, məsələn, qadınları götürsən. İstənilən qadını götür, onun uşağı haqqında bir söz dinə. Uşağı haqqında bir söz dinə. O sözə görə minimum ömür boyu unutmaz ki, sən o sözü ona demisən. Maksimum da öldürə bilərsən. Uf, Öldürə bilərsən. okay. Bir dənə mənim kliyentim var da danışmışdı, deyir ki, ə, bir deyəsən kolleqası idi. Deyir ki, mənim oğlum haqqında xoşa gəlməz bir sözdür deyə. Deyir, belə baxırdım ona və görürdüm ki, mən bu dəqiqə bıçağı olsaydı yanında onun qarnının içinə soxardım da. Yəni özümdə o potensialı gördüm, deyir, dəhşətə gəldim. Mən Instagramda bir xanıma tırp diye bloka atmışdım. Niyə? Çünki Ruminin 7-8 ay var idi, nə idisə də. Bir dəfə Instagramda yazmışdım ki, ayda Rumi elə bütün gün zırılayır. Gedərəm, getmə gözümdən, gedərəm özümdən etapındayam. Ha, burada da edirsən. Hə, hə. Bir qız da yazdı mənə kommentari ki, ha ha aqressiv bebə. Mənim uşağıma kimsə aqressivdir, yəni nə dəxlisi var da, düzdür? Amma o qədər məni hirsləndirdi o söz. Atdım onu blokajda, yəni sən mənim uşağım haqqında belə deyə bilmərsən. Elə bu minimum şeylərdim də. Yəni demək istədiyim odur. Bizim hamımızda canavar var. Hamımızın vəhşiləşməyə, çirkinləşməyə potensialı var. Ona görə birinci biz özümüzü tanıyacağıq. Əgər mən özümü tanıyıramsa, özümdə bunları görəmsə, mən bilirəm ki, nəzərində də bunlar var. Və elə danışacağam, elə seçəcəm. Sənin həqiqətən mənimlə danışmaq necə istəyərdimsə, elə danışacağam. Elə hörmət göstərəcəm. Ondan sonra artıq o yaxınlıq səviyyəsindən asılı olaraq biz ucu bilirik. Necə zarafatlar eləyə bilərik bir-birimizlə, necə yox. Nəyi deyə bilərik, nəyi yox. Bu artıq bizim bir-birimizə aramızda yaranan bağdan, qorumaq istədiyimiz münasibətdən söhbət gedir. Kimlə necə də? Münasibət dərinləşdikcə, möhkəmləşdikcə, iki insan rahatlaşdıqca, amma canavarın ortaya çıxmağı bəziləri çirkinləşmə gedir, qudurmaq gedir də rahatlaşanda. Abi Və o da hə, maraqlı. bəzilərində isə başa düşürəm, okey, mən daha rahatam, artıq biz üzə alışmışıq bir-birimizin zarafatına. Mən bununla daha rahat, daha çox zarafat edə bilərəm. Amma bu xırda-xırda addım-addım gedən şeydir. Təhlükəsiz hiss edirsən də Mən onu. edirəmsə də, o zarafatlarımı da edirəmsə, məsəl üçün var daha sarkastik insanlar da, sevirlər belə qara sarkazmla danışırlar da. Amma mən ona da alışıq olmalıyam ki, birdən qarşı tərəfdə mənə nəsə deyə bilər. Ki mən təəccüblənməyim, mənlə belə danışdılar. Okay. Hə, belə sizin son sualından biraz yekunlaşdıraq. Yekunsa. Oh, vaxt uçdu. Deməli, yaxşı, qoy bunu elə səndən soruşum ki, əslində iki son qaldı, amma qoy bunu soruşum. İndi biz danışdıq sərhədləri qoymaqdan, sərhədləri aşmaqdan, hətta canavardan və s. Bir də var,
insanlar hansı ki görülməzdilər, hansı ki heç bir sərhədi yoxdur, hansı ki sən, yəni əsl təbii ki var, amma yəni görünən, üzdə görünən odur ki, sən və yaxud da ki kimsə rahat onun sərhədini aşa bilər, onun həyatına belə bir otaq kimi düşünsək, tap deyə açıb qapısını içəri girə bilər və sanki o insan, yəni görülməzdir. Yəni sanki o heç nə edə bilmir, özünü qorumur. Hı hı. Nəyə görə məsəl üçün bəzi insanlar bu şəkildədir və canavarları tamamilə bir növ yatsmış haldadır? Yox, yatmış halda deyil. Sadəcə o insan bilir ki, o canavarını biraz ortaya buraxsa uduzacaq. O heç vaxt orada qalib gələ bilməyəcək buna görə. Niyə uduzacaq? Çünki bilir ki, qarşındakı daha güclüdür, əzəcək onu. Onun gücü yoxdur. Məsələn də, əgər mən evliyəm, mənim səsim çıxmır bu evlilikdə, amma qayıdacaq yerim yoxdur, gedəcək yerim yoxdur. Bir növ, okey, məsələn, əvvəlcədən belə fağır kimi böyüdülmüşəm, bu da ola bilər. Alışıq deyiləm canavarımı ortaya çıxartmağa. Amma bu o demək deyil ki, mənə qarşı edilən münasibətində mən canavarım oyanmır. Sadəcə mən məcburam onu tutub saxlamaq. Çünki mən bilirəm ki, qarşımdakı yoldaşım da, qaynanam da, qaynatam da fərqi yoxdur. Elə məni çaq deyə boğub oturacaqlar ki, yəni o səsim çıxmasaydı yaxşıdır. Biz çox zaman susuruq ona görə ki, bilirik ki, qalib gələ bilməyəcəyik. Ya da getməyə yerimiz yoxdur. Başqa variantımız yoxdur məsələn. Amma bu axı əslində indi tutam ki, bunu deyəndə mənim qulağımda daha çox qadın kimi səslənir də. Yəni gedəcək Azərbaycan reallığında gedəcək yerə daha çox qadın olur da. Düzdür, bizi izləyənlər bu videoda yəni daha çox qadın olacaq, amma yəni bunu belə o qədər məsəl üçün insan var ki, tutam ki, münasibətdə kişidir. Amma yenə də məsəl üçün qadını gəlir oturur başında belə bir sözlə. Bax, hansı kişidir? Niyə icazə verir o qadın başının üstə oturmağa? Nə baş verir onun dünyasında? Yenə anlamaq lazımdır. Amma məsələn sən qadına yaxşı bir misal verdin də tanımadan ki, bu qadın kimdir. Hı. Kişi Evet. o yaxşı kişidən məsələn atdı. O da misallardan biri idi o qadın haqqında verdiyim. Hı Məsələn, hı. okey. Kişi niyə bunu icazə verə bilər? Deyim. Məsələn, çox kişi emosional olaraq davalara tab gətirə bilmir. Okey. Hı Çox hı. çətindir onlara. Özəlliklə əgər qarşındakı biraz hökmdar qadındırsa, özəlliklə bunu ailədən də görübsə, anası da o tipdə idisə, alışıb da uşaqlıqdan o belə yaxşı, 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 lic bu girişməyim, lic bu girişməyim. Çünki bilir ki, ya girişsə tab gətirə bilməyəcək, özünü çox pis eləyəcək, ya da çox pis vəhşiləşəcək. Onun da məsəl üçün özünün haqqında ideal obrazında bu vəhşiləşmək yoxdur. O fağır, yumşaq yola verən insandır. Belə ola bilər, məsələn. Başqa nələr ola bilər? Başqa nə səbəblər ola bilər ki, insan canavarını qaldırmır, öz sərhədlərini qoymur? Ə, Bəzən yəni olur ki, mən belə şeyə də şahid olmuşam ki, məsəl üçün insanı təhqir eləyirlər. Məsəl üçün gülür belə belə eləyir, keçir məsələn. Məsələn, bəlkə kiminsə yanında təhqir eləyir, keçir, amma evdə onun acığını çıxardır. Məsələn, okey. Ola bilər ki, onu təhqir edir, onların həyatında dinamika elə qurulub, düzdür? Amma məsələn, həmin o eyni qadın ondan maddi olaraq tamamilə asılıdır. O da öz hökmünü elə sürdürür ona. Sabah gələndə deyəndə ki, mənə prokladkama 5 manat lazımdır, ona deyir, vermir. Get maçalka qoy, get neynə. Belə. Məsələn, o da onu elə idarə edir. Məsələn də, bilmirəm, hamıda fərqli dinamikalar ola bilər. Əgər belə belə deyə bilərik ki, sən nə fikirləşirsən? Əgər biz əsl ki münasibət olmasa belə, ha, bir insana əgər canavarımızı qaldırmırsa, demək ki, emosional olaraq ondan asılıyıq ya da maddi olaraq. Təcür səbəblərdən asılıyıq və ya canavarımızı tanımırıq ola bilər. Deyirəm də, uşaqlıqda məsələn daha çox fağır böyüdülürük, sakit. Məsəl üçün var insanlar çox sakit ailələrdə böyüyür, onların canavarı alışmayıb da ortaya çıxmağa, valideynlərlə görməyib, sakit belə fağır ailədə böyüyürlər, düzdür? Ya da əksinə, daima valideynlərin dalaşan bir ailədə böyüyürlər və onlar görürlər ki, bu iki canavar qapışanda necə pis olur. Onlara dəhşət qorxuducu gəlir canavarlarını ortaya çıxartmağa. Çünki uşaqlıqdan o qədər ürəkləri döyünüb o səhnələrə görəndə, onlar üçün o qıqını çıxartmaq, lütfən susum, oturum, o məşhur o şey var ya, o dizi. Hmm. Yaprak dökümü orada həmişə Hayriyə xanımın ağzımızın tadı bozulmasın.
Bax o da heç bir ağzımız tadı pozulmasın, o şey pozulmasın, susum, oturum çıxardım. Amma o demək deyil ki, mən sənə səsimi çıxartmadığıma görə bu dəqiqə nifrət eləmirəm. Aa, okey. Amma məcburam ki, belə daha çox. Amma mən istəyirdim ki, deyərdim ki, hə, iki əsas məqam. Birincisi özümü yaxşı tanımıram. O canavarımı hələ ki tanımağa başlamamışam. Ona görə də idarə edə bilmirəm. Mhm. Nə dərəcədə onu çıxardıb, dayanıb, durdurub, hardan, kim, necə, onu bilmirəm. İkincisi də sənin canavarından qorxuram. Bilirəm ki, tab gətirə bilməyəcəm. Hmm. Belə. Ataraq Ruminin də səsi gəlməyə başladı. Ha, eşittim ben de. Bir saatimiz davamı. Onda inşallah gələn dəfə görüşürük. Hı. Sağ ol. Mən çox maraqlı oldu. Bilmirəm o qaldığın axırda bir də qalan sual əgər önəmli sual etsə, sonra şeyin altında da vermək olar. Ha, olar yazarıq. Mən çünki ona bir sualı sənə versəm bir 15 dəqiqəmiz Sualı gedəcək. da onda şey eləyərəm. Altında da mən cavablayarım qısaca. Yəni, ha, kommentdə yazaram. Hə, sən də orada yazarsan. Ha, o da Yoxsa olur, o da olur. Hı hı. okey. Okey, sağ ol. Hələlik.